Salam, hörmətli müəllimlər. Triqonometri texniklər bölməsindən test 10-a qədər izah olunub. Test 10-dan ilk birinci sual ilə başlayaq. Tangens x böl 2 bölünsün. Sinus x böl 2 bərabərdir. Kotangens x böl 2. Burada da kosinus x böl 2 deyirəm. Deyir tənliyini həll edin. Biz baxırıq ki, burada kök 6-da sinus x bölü 2 ve kosinus x bölünsün 2 var. Yani bu sinus x bölü 2 ve kosinus x bölü 2 sıfırdan büyük kıymet almalıdır. Çünkü mənalı olabilmesi için. Ve müsbət olduğu aralıqda fikir versək, bu aralıq için argumentler hamısında eynidir deyə tangens kotangensdə müsbət olmuş olur. Ona göre kvadratı yüksəldə bilərik. Tangens kvadrat x böl 2 bölünsün. Sinus x böl 2 deyirəm. Bərabərdir. Kotangens kvadrat x böl 2 bölünsün. Kosinus x böl 2. Tangens x funksiyasında sinus x bölünsün. Kosinus x olduğunu bilərək. Sinus kvadrat x böl 2 aşağı düşür. Kosinus kvadrat x bölü 2 sinus x bölü 2 yazıram. Bərabərdir. Bunu da yazaram ki, kosinus kvadrat x bölü 2 bölünsün. Sinus kvadrat x bölü 2 kosinus x bölü 2. Çarpaz olarak vursaq, sinus, bunlar sinus kvadrat x bölü 2. Daha doğrusu, biri getdiyi üçün biri getdiyi üçün sinus kub x bölü 2 vırız, bərabərdir kosinus kub x bölü 2. Burada x bölü 2 bucağı, x bölü 2 bucağı birinci rübə düşür. Çünki müsbət olduğunu biz qəbul edirik. Sinus x bölü 2-də də kosinus x bölünsün 2-də də. Onda biz yaza bilərik ki, x bölünsün 2 bərabərdir. Pi bölü 4 plus 2 pi k yazacağım. Birinci rübə düşdüyünə görə ki, pi k yazdım. Her tarafı 2'ye vursam, x beraberdir. Pi böl 2 plus 4 pi k alırım. Tabii ki de k'ımız da daxildir. Z tam ədədlər çoxluğuna. Doğru cevabım E variantı. İkinci sual. Sıfır x pi. Yəni, x'imiz 0 pi olduqda cosinus x, cosinus 2 x, cosinus 2 x yazıldığı sırayla ədədi silsiləməyə gətirir. Ədədi silsiləməyə gətirsə, ədədi silsilə olma şərtindən istifadə edirəm. Ədədi silsilə olma şərti nə idi? Cosinus 2 x bərabər olmalıdır digərlərinin ədədi ortasına. Yəni, özündən eyni uzaqlıqda olan ədədlərin ədədi ortasına. Bunu da hesablasaq, 2 cosinus 2 x bərabərdir. Cosinus 2 x üstə gəlsin, cosinus 3 x alırıq. 2 kosinus 2 x bərabərdir 2 kosinus 2 x vurulsun kosinus x yazaram. 2 kosinus 2 x çıxılsın. 2 kosinus 2 x vurulsun kosinus x bərabərdir 0 deyirəm. 2 kosinus 2 x çıxarsam ortak vuruq kimi mərtərzənin xaricinə 1 minus kosinus 2 x bərabərdir 0 alarıq. Birinci halda kosinus 2 x bərabərdir 0'dır. 2x bərabərdir pi böl 2 plus pi k deyirəm. Hər tərəfi 2'ye bölsəm pi böl 4 üstə gəlinsin pi k böl 2 alaram. İkinci halda da cosinus x bərabərdir 1 deyirəm. X bərabərdir 2 pi k'ya. İndi bizə deyirdi ki, 0 pi aralığında olan müxtəlif qiymətlərin cəmini tapın. Gəlin k'ya qiymət verək. K'ımız burada daxildir, z tam ədədlər çoxluğuna. Burada 0 versəm 45 dərəcə burada əmələ gələr. 1 versəm 135 dərəcə əmələ gəlir. Artıq 2 verəm, çünki 0 pi'ni aşır. Burada isə 0 verəndə yalnız elə 0 ilir və 0 pi'ni dalmadığından burada yoxdur deyirik. Bunun üçün, yəni bu aralıq üçün yoxdur. Ve bu kıymetlerin cəmini istir. 45 dərəcənin üzerine de 135 dərəcə gəldikdə pi eləyər. Radianla yazın. Çünkü cevapları radianla verib B variant. Pi radian yani. Keçek 3-cü suala. Sinus x çıxılsın. Modulda cosinus x bərabərdir 1.
İndi bu tipli suallarda bir əgər bir alınırsa, bunu seçmə yolu ilə yaza bilərik. Yəni necə? Biz görürük ki, sinus x-dan biz nəyi çıxartsaq bir ola bilər ki? Bunun əgər birə, bilirsiniz ki, sinus x-ın da qiymətlər obası mənfi 1-dən 1 parçasıdır. Kosinus x-ın da mənfi 1-dən 1 parçasıdır qiymətlər oblası. Və mənfi 1-dən 1 olduğundan, yəni burada əgər mən mənfi 1-dən 1-dən fərqli bir ədəd vermiş olsam, məsələn tutaq ki, mənfi 1-dən 1 arasında hər hansı bir qiymət verir, məsələn tutaq ki, 0.4. Bunun 1 olması üçün bu mənfi 0.6 olmalı idi, düzdürmü? Kosinus x da nədir? Mənfi qiymət ala bilmədiyi üçün, çünki mənfi olmalı ki, mənfi mənfiyə dəyəsin, plus eləsin, 0.4-ün üzərində, məsələn 0.6 gələ 1 olsun. Yəni, bu da mənfi qiymət ala bilmədiyindən yeganə variant qalır ki, burada bu müsbət mənfi 1 imiş, bu da 0 imiş. Yəni, sinus x bərabərdir müsbət mənfi 1 qiyməti, kosinus x bərabərdir 0. Elə bunun kosinus x-in 0 olması hökməndir ki, sinus x müsbət mənfi 1 olsun. Yəni, bütün rübd üçün baxsaq, 4 rübd üçün, yəni 0-2 bir parçasında baxsaq, bu doğrudur. Əsas trigonometri enlikdən də görə bilərik bunu. Bir an. Yəni, kosinus x 0 olanda burada bu müsbət mənfi 1 olur. Yəni, bunu həll edəcəm. Qısacası, x bərabərdir pi böl 2 plus pi k. K-mız da daxildir z tam ədədlər çoxluğuna. Belə bir cavab da E variantında. Keçək 4-cü suala. Kosinus x çıxısın sinus x modulda bərabərdir kök altda 2 böl 2. Aha, artıq burada seçmə yoluna istifadə edə bilməyəcəyik. Bəs necə eləyərik? Kosinus x-a qalsın kənarda. Bunu keçirdərəm digər tərəfə. Sinus x-i modul. Biz demişdik ki, hər iki tərəf sağ sol müsbətdirsə, biz kvadrata yüksəldə bilərdik. Kvadrata yüksəldəcəm. Kosinus kvadrat x bərabərdir. Demək, 2-də 1 üstə gəlinsin. Kök altda 2 sinus x. Üstə gəl sinus kvadrat x deyirəm. Bu olsun 1 minus. Qısaca yazmaq olar. Bunu birbaşa ilə gəlmək olar. Amma ki, hər şeyi xırdalığı ilə yazıram ki, ola bilər ki, nə isə anlaşılmaz izahda. Sinus kvadrat x bərabərdir 0 deyirəm. Yəni, bu həll olan hissəsindən danışırdım. Mənfi 2 sinus kvadrat x çıxılsın kök altda 2 modul içində sinus x üstə gəl 2-də 1 bərabərdir 0 deyirəm. 2 sinus kvadrat x üstə gəlsin kök altda 2 sinus x çıxılsın 2-də 1 bərabərdir 0. 2t kvadrat üstə gəl kök altda 2t çıxılsın 2-də 1 bərabərdir 0 olar. İndi biz burada sinus x-a bunu da deyək ki t əvəzləməsi apardım. Burada köklərini tapmaq üçün 2-yə vurmaqdan da istifadə edə bilərsiniz. Diskriminantdan tapaq. 2 çıxılsın. Mənfi, mənfi dəyər plus edir. 4 bərabərdir 6 aldıq. T1-i tapaq. T1 bərabərdir. Mən mənfi kökü tapmayacağım. Ona görə ki, modulun qiyməti mənfi ədəd ola bilməz. Yəni, burada mən T ədədi mənfi ola bilməz əslində. Sinus x bərabərdir axı T-yə. Mənfi kök altı 2 plus kök altı 6 bölünsün. 2-2-də 4 deyirəm. Qalsın belə. İndi sinus modul x da bərabərdir. Kök altda 6 minus kök altda 2 bölünsün 4. Yenə də bunun müsbət olduğunu bilərək kvadrata yüksəldirəm. Sinus kvadrat x bərabərdir. 6 üstə gəlsin 2. Çıxılsın 2 kök altında 12 bölünsün 16. Bunu da dərəcə şalsalma düsturu ilə açsaq. Yəni 1 minus kosinus 2x bölünsün 2 bərabərdir. 8 çıxılsın 2, hətta 2-ni də çıxardaraq 8 çıxılsın 4 kök altda 3 bölünsün 8. Baxın kök altda 12-dən də 2 kök altda 3 olduğuna 2-2-yə dəydi. 4 kök altda 3 oldu. Bərabərdir. 4-ə çıxardırıq. Qalır 2 minus kök altda 3 bölünsün 8. Bunları aparırıq burada 2 qalır. Bunları aparırıq qalır nə? 1 minus kosinus 16 imiş burada. Mən 8 yazmışam. 16 imiş. Hə, 16 ilə gedəndə burada 4 qalır. Bununla da bunu aparam. 2 var hələ burada. 2 minus 2 kosinus 2 x bərabərdir. 2 minus kök altda 3 deyirəm. Bu
Bu ikiləri də apardıq, bu mənfiləri apardıq. Qaldı kosinus 2x bərabərdir kök altda 3 böl 2. 2x bərabərdir plus minus pi böl 6, yəni 30 dərəcədə alır, üstə gəlinsin 2 pi k. X də bərabərdir plus minus pi böl 12, üstə gəlinsin pi k. K da daxildir z tam ədədlər çoxluğuna. Belə bir cavab da pi böl 2 plus pi k plus minusunun D variantı. 5-ci sual. Kosinus x çıxılsın, sinus x bərabərdir bir tənliyini həll edin. Baxın, burada da yenə bayağı ki, misal, yəni 3 nömrəli test tapışırığında olan tipdədir. Yəni burada da yenə bu 0, bu müsbət mənfi 1 olmalıdır. Sinus x bərabərdir 0-ı həll etməyim kifayətdir. X bərabərdir pi k. K da daxildir. Z tam ədədlər çoxluğuna. Yəni doğru cavabın 5-də də B variantı olmuş olar. 6 nömrəli tapşırıqda kök altında 2 sinus x üstə gəlsin. Kök altında sinus x çıxılsın kök altında 2 bərabərdir 0 tənliyinin 0 pi aralığındakı köklərin cəmini tapın. Aha, nə edə bilərik? Təbii ki də burada kök altında sinus x-a bir t əvəzləməsi aparacağam. Bu t necə qiymətlər alacaq? Müsbət qiymətlər alacaq və sinus x də 0-dan böyük olmalıdır. Elə 0 pi aralığında verib, onsuz da bu parçasında verib, onsuz da burada müsbətdir. Demək kök altında 2 t kvadrat üstə gəl, t minus kök altında 2 bərabərdir 0-a. Diskriminant bərabərdir 1 üstə gəlinsin 9-a. Yəni diskriminant 9 alınır. X1-i tapaq. Yəni bunu belə də tapa bilərdik köklər. T kvadrat plus T minus 2 deyərdik. Yəni A-nı S-yə vurulmaq qaydası ilə də tapa bilərdik. Burada köklər olurdu 1 ilə 2. Bu mənfi olurdu. Çünki köklər cəmi mənfi eləyib. Sonra mənfi 2-ni bölürsünüz kök altında 2-yə. Bir də bölürsünüz 1-i kök altında 2-yə. Bu kənar kökdür. Bunu atıram. 1 bölünsün kök altında 2 alınır. Bununla da davamını gətirib T-ni tapa bilərdiniz. Kök altında sinus X-i T-yə bərabərləyirəm. Yəni 1 bölünsün kök altında 2-yə. Kvadrata yüksəlsəm sinus x bərabərdir 2 də 1 alaram. X də bərabərdir mənfi 1 üzərində k pi böl 6 üzərinə gəlinsin pi k. İndi köklərin cəmini soruşur. Köklərin cəmini. Bunu qrafikdən deləmək olar. Əvvəlki testdə izahləmişdim. Qrafik sizdə, yəni qiymət yazaraq. K-ya 0 yazırıq. Alınır demək. 0 qoyanda pi böl 6 30 dərəcə. K-ya 1 yazıram. 1 olanda da 150 dərəcə eləyir. Bunların cəmi də nə eləyəcək? İkisinin də cəmi eləyəcək 180 dərəcə, yəni pi radian. Rad sözü bilirsiniz ki, yazılmır pi olaraq. Doğru cavabım A variantı. Yəni çox vaxt yazılmış demək istədim. Bəzən vaxt da yazıla bilər. 7-ci sual. Kök altında sinus x vurulsun. Kosinus x bərabərdir kök altında kosinus x vurulsun sinus x tənliyini həll edin. Demək bu tipli suallardan test 9-da da var idi. Orada da həm həlli yolun, həm də qısa yolunu necə həll etmək lazımdır onu göstərmişəm. 2 misal da var idi. Sinus x bərabərdir 0 deyirik. Kosinus x bərabərdir 0 deyirik. Sinus x bərabərdir kosinus x deyə həll edirik. Niyə belə edirik? Sinus x bir də kosinus x böyük bərabər 0 olduğundan sadəcə olaraq birinci rüb üçün ödəndiyindən yəni, üzərinə 2 pi k-lar gəlməliyik. Bu eləyər x bərabərdir 2 pi k. Birinci rübə düşməsi üçün yazdım. Bu eləyəcək pi böl 2 plus 2 pi k yazacağım. Pi k gəlməyəcəm üzərinə. Və bu da x bərabərdir pi böl 4. Yenə üzərinə gəlsin 2 pi k yazacaq. Bu eynisi olan sualdır sanki. Doğru cavabım 7-də D variantı olar. K da daxildir Z tam ədədlər çoxluğuna. 8-ci sual. Sinus arktangens x minus 2 bölünsün 4 bərabərdir 0-da 6 tənliyini həll edin. Burada nə edərik? Gəlin belə bir şey eləyək. Arktangens x minus 2 bölünsün 4
Bu argumentidir. Bərabərdə bir alfa deyirəm. Sinus alfanın 0,6'ya bərabər olduğunu bilirəm. Burada hər tərəfi tangens desək, x minus 2 böl 4'ün də tangens alfaya bərabər olduğunu bilirik. Gəlin bu düzbucaqlı üsbucaqdan istifadə edək. Tangens alfanı da bax. Sinus alfa bu 10.6, yəni 3 böl 5 deməkdir. 3, 5, burada 4 olar. Buradan tangens alfaya nəyə bərabərdir? 3 bölünsün 4'ə bərabərdir. Bu şəkildə də yazmaq olar. Sadəcə olaraq burada ilə biz müsbət qiymətini alacağıq. Və yaxud da tangensdən də yaza bilərik. Məsələn üçün burada həll etsək, x minus 2 bölünsün 4 bərabərdir. Müsbət qiymətini istəyir bizdən. Təniyi həll edin. Tangens, bəli, tangens alfanın demək 3 bölünsün 4 olduğunu bilirik. Bunlar gedər, qalar nə? X bərabərdir 5-ə. Doğru cevabım 8-də C variantı. Bu misalda köhnə kitablarda tənliyin müsbət kökünü tapın yazıb. Burada baxdım ki, tənliyi həll edin yazıb. Belə həll edəndə 5 alırıq, amma digər bir yolundan həm mənfi qiyməti çıxır, həm də müsbət qiyməti çıxır və müsbət dediyinə görə də C variantı götürüldü, amma baxıram ki, sualda dəyişiklik eləyiblər, tənliyi həll edin yazıb. Bəzi kitablarda görəcəksiniz ki, 8-ci sualda, bilmirəm neçənci ilində, deyəsən 2022-ci ildə, orada yazıb ki, tənliyin müsbət kökünü tapın 8-ci sualda. Keçək 9 nömrəli tapışırıq. Tangens, demək 2 kız modulda, bərabərdir 1 bölünsün, kök altda 3. Nə edə bilərik burada? Təbii ki də hər iki tərəfdə müsbətdir deyə kvadrata yüksəldə bilərik. Tangens kvadrat 2x bərabərdir 1 bölünsün 3 deyirəm. Və burada dərəcə aşağısalma düsturuna gətirsək, kosinus 4x bölünsün 1 plus kosinus 4x bərabərdir 3 də 1 deyirəm. Vurub açarıq. 3 minus 3 kosinus 4x bərabərdir 1 plus kosinus 4x deyirəm. Digər tərəfə keçirsəm, 4 kosinus 4x bərabərdir 2 alınır. Kosinus 4x bərabərdir 1 bölünsün 2. Bu da nə deməkdir? 4x bərabərdir. Müsbət mənfi pi bölünsün 2-də 1-ə alır 60 dərəcədə pi böl 3 plus 2 pi k yazaram. Hər tərəfi də 4-ə bölsəm, x bərabərdir. Plus minus pi bölünsün 12 üstə gəlinsin. Pi k bölünsün 2 alarıq. Belə bir cevabda təbii ki də k da daxildir. Z tam ədədlər çoxluğuna. Belə bir cevabda plus minus pi bölü 12 üstə gəl pi k bölünsün ki B variantı. Doğru cevabın B variantı olar. Keçək 10 nömrəli tapışırıqa. Modul içində sinus x vurulsun. Kosinus x bərabərdir. Kosinus x vurulsun. Kök altında sinus x. Tənliyini həll edin. Burada yenə sinus x, kosinus x 0-dan böyük bərabər olduğuna görə bu harda baxılacaq? Birinci rüb üçün baxılacaq. Və sinus x, sinus x böyükdür 0, bərabərdir 0. Kosinus x bərabərdir 0. Bunun həli yolunda necə olduğunu göstərmişdim. Test 9-da bu testdən var. Və qısa yolu da göstərmişdim. Qısa yoluna yazıram. Sinus x bərabərdir kosinus x. Artıq bu tipdə olan 4-cü misaldır. Burada x bərabərdir 2 pi k yazırıq. Pi k yazmırıq. Çünki birinci rübə düşməlidir. X bərabərdir pi böl 2 plus 2 pi k yazırıq. Burada da x bərabərdir pi böl 4 plus 2 pi k yazırıq. Doğru cevabım D variantı. K-mız da daxildir. Z tam ədədlər çoxluğuna. Keçək 11 nömrəli tapışırıqa. Bir minus kosinus 4x bölünsün 2 sinus kvadrat 9 pi böl 2 minus 2x. Minus kosinus kvadrat x bərabərdir sinus kvadrat x üstə gəl 2 olaraq verilib. Əvvəlcə bunu olduğu kimi qalsın. Çünki aşağıda biraz sadələşdirmə aparmaq istəyirəm. 2 sinus kvadrat pi böl 2 minus 2x. Yenə deyirəm, qısa olaraq yazmıram ki, ola bilər ki, anlaşılmaz.
sinüs kvadrat x plus 2. 1 minus kosinus 4x bölünsün. Baxın, bu pi bölü 2-də adını dəyişir və kvadrat olduğuna görə müsbətinə mənfisinə baxmıram. 2 kosinus kvadrat 2x olaraq yazırıq. Bərabərdir. Bunu da digər tərəfə keçirdirəm. Bu sinüs kvadrat x üstə gəlsin kosinus kvadrat x 1 olaraq verdiyindən birinin də üzərinə 2 gəlsin 3 olaraq olacaq. Bunu həll elədik. İndi 1 minus kosinus 4x bərabərdir. 3 vurulsun 2. Kosinus kvadrat 2x-i necə açmaq olar? Dərəcə aşağı salma düsturuna gətirə bilərəm. 1 plus kosinus 4x bölünsün 2 olaraq yaza bilərik. Və yaxud da bunu keçirdə bilərdik. Yəni bunu da yaza bilərdik. Məsələn üçün tutaq ki, bunu da sinusa gətirə bilərdik. Sinus kvadrat 2x-a gətirə bilərdik. Oradan da tangensə gələcəkdik. 1 plus kosinus 4x bölünsün 2. 2-lər getdi. Qaldı burada nə? Bir dəqiqə, 1 minus kosinus 4x bərabərdir 6 kosinus kvadrat x. Sonra 2 üçün 6 kosinus kvadrat 2x yazdıq ki, 1 plus kosinus 4, hə, bu burada 4 olmalıdır. Çünki kvadrat olduğuna görə burada 2 qaldı. 2 minus kosinus 4x bərabərdir 3 olaraq verərik. 3 üstə gəlinsin. Demək burada nə qaldı? Burada 2, 2-yə vuracağıq. Burada da 3 üstə gəlsin. 3 kosinus 4x. Digər tərəfə keçirsəm, kosinus 4x bərabərdir. Nə alırıq? Bərabərdir 1 alırıq. Burada baxaq görə bir də hesab səhv eləmədik ki, 1 minus kosinus 4x bərabərdir 6 olmalıydı. 6 vurulsun, bunu da 1 plus kosinus 4x bölünsün 4 olaraq yazılır. Bundan bu getdi, qaldı burada 2. Burada 3 plus 3 kosinus 4x, burada 2-yə vurduq. Aha, burada səhv yoxdur. Hə, bura keçirdən də səhv yazmışıq bunun bu hissəsi. Bəli, burada səhv yol vermişəm. Burada 2 olmalıdır məxrəcdə. Bunu nəzərə almamışam. Aha, 1 minus kosinus 4x bərabərdir. 2-lər getdi. Qaldı burada 3 plus 3 kosinus 4x. Digər tərəfə keçirdirəm. 2 kosinus, bunu digər tərəfə keçirdim. 4 kosinus 4x bərabərdir. 3-dən 1 çıxardıram, mənfi 2. Kosinus 4x bərabər olur, mənfi 2-də 1-ə. Aha, 4x bərabərdir. Bilirsiniz ki, mənfi olduqda plus minus pi-dən çıxardırıq. Pi çıxılsın, pi bölünsün, 1 bölünsün 2-ni, yəni neçə 60 dərəcədə aldığına görə pi bölü 3 yazıram. Üstə gəlsin 2πk deyərəm. 2πk. 4x bərabərdir plus minus 3-də 2pi plus 2πk. Hər tərəfi də 4-ə bölsəm x bərabərdir plus minus pi böl 6 üstə gəlinsin, pk bölünsün, 2 deyərim. Belə bir cavab aldıq. K-mız da təbii ki, də daxildir. Z ədədlər çoxundan. Plus minus pi bölünsün 6, plus pk bölünsün 2. Yəni cavabımız belədir də. Mən əksini yazmışam. Belə bir şeydir. Demək, doğru cavabım C variantı olar. Keçək növbəti suala, 12 nömrəli tapışırıq. 12-ci sualda 1 minus kosinus 4x bölünsün 2 sinus kvadrat 9 pi böl 2. Özür istəyirəm, 12-ni yazmaqdan təzən 11-i yazdım. 12 nömrəni tapışırıq. 1 minus kosinus 4x bölünsün 1 plus kosinus 2x üstə gəlsin 2 sinus 2x bərabər 2 bölünsün kök altı 2 minus 1 deyirəm. Burada 1 bölünsün, 1 minus kosinus 4x-i dərəcə aşağı salma düsturuna görə açılmış olsa, burada 2 sinus kvadrat 2x yaza bilərik. Aşağıda da yazaram ki, 2 kosinus kvadrat x. Çünki, baxın, bunları dərəcə aşağı salma düsturuna görə yazsız, bunlar olacaq. Üstə gəlsin, 2 sinus 2x bərabərdir.
Bunu da qoşmasına vururam. Yazıram 2 kök altı 2 plus 1. Yəni bunun qoşmasına vurdum. Məxrəcin qoşması kök altı 2 plus 1. O da 2 vurursun kök altı 2 plus 1 aldıq. İndi bu 2-ləri apardıq. Qaldı nə? 4 sinus kvadrat x, kosinus kvadrat x olarak açıram sürəti. Məxrəcdə də kosinus kvadrat x var. Üstə gəlinsin. 2 sinus 2x bərabərdir 2 kök altı 2 plus 2 olarak qalsın. Bunları apardıq. Qaldı nə? Hər tərəfi də 2-yə bölə bilərik. 2 sinus sinus 2x var da burada. Demək 4 sinus kvadrat x üstə gəl 2 sinus 2x bunu olduğu kimi yazıq əvvəlcə. Bunu dərəcə aşağı sama düsturuna yazsaq olacaq nə? 1 minus kosinus 2x üstə gəlinsin. 2 sinus 2x hər tərəfi 2-yə bölə bilərdi. Sadəcə bölmək yadımdan çıxdı. 2-yə böləndə qalacaq 1 minus kosinus 2x üstə gəl sinus 2x bərabər kök altı 2 plus 1. Bu birlər getdi. Qaldı belə sinus 2x çıxsın kosinus 2x bərabər də kök altı 2. Bunu da necə yaza bilərik? Düstur olarak geçsəm kök altı 2 vurulsun. Sinus pi böl daha doğrusu 2x minus pi böl 4 bərabər də kök altı 2 kimi yazaram. Bunu aparsam qalacaq burada nə? 2x minus pi böl 4 bərabərdir 1-ə alır pi böl 2 plus pi k'da 2 pi k'da 2x bərabərdir demək 3 pi böl 4 üstə gəlinsin 2 pi k'ya x də bərabərdir 3 pi böl 8 üstə gəlinsin pi k k'mız da daxildir z tam ədədlər çoxluğuna. Belə bir cevab da E variantında. Baxın pi böl 4'ü digər tərəfə keçirdim. 3 pi böl 4'də olur 135 dərəcə. Sonra da 2'ye böldük. Aldıq cevabımızı. 13 sömrəli tapışırıq. 2 kosinus 2x üstə gəl 1 vurulsun. Kosinus 5x minus 1 üstə gəl 1 bərabərdir. Kosinus 5x deyirəm. Deyir 0 pi parçasında neçə həlli var? Əvvəlcə neyniyə? Bunu vurub açaq. 2 kosinus 2x vurulsun. Kosinus 5x çıxılsın. 2 kosinus 2x üstə gəl. Kosinus 5x bu 5x-dir. Çıxılsın 1 üstə gəl 1 bərabərdir kosinus 5x deyirəm. Baxın bunlar gedir. Bunlar gedir. Qalır nə? 2 kosinus 2x-i də çıxardıram ortaq vuruq kimi. Qalır kosinus 5x minus 1 bərabərdir 0. Birinci halda kosinus 2x bərabərdir 0 deyərəm. 2x bərabərdir pi böl 2 üstə gəl pi k'ya. X də bərabərdir pi böl 4 üstə gəlsin pi k böl 2 alırıq. Burada isə kosinus 5x bərabərdir 1 olaraq desəm, 5x bərabərdir 2 pi k'ya, x də bərabərdir 2 pi k bölünsün 5 alarıq. İndi bizə deyirdi ki, 0 pi parçasında neçə həlli var? Yenə 0 pi parçasında deyirdisə, bunlara funksiyalı olaraq da baxıb, yəni ayrı-ayrı funksiyalar üçün baxıb da eləmək olardı qrafikdən. 0 pi də deyirsə, k'ya 0 verirəm 45 dərəcə, k'ya 1 verirəm 135 dərəcə. Artıq 2 verəndə burada nə olacaq? Pi-ni açdığına görə baxmayaq. K-ya 0 verirəm. 0 alınır, 0 0. K-ya 1 verirəm. 1 verirsəm, demək 72 dərəcə eləyir. K-ya 2 verirəm, 144 dərəcə eləyir. K-ya 3 verə bilmirəm. Artıq çünki 144-ün 72-ni 3-ə vuranda 6 216 dərəcə eləyir. Yəni bunu götürə bilməyəcəm. Demək 1 2 3 4, 5. Sayın neç soruşurdu? Neçə həlli var? Yəni sayın soruşur. Köklərin sayın soruşur. Doğru cavabın 5 D variantı. 14 nömrəli tapışırıq.
Test 14'te sinüs kvadrat x üstü gelsin. Kök altı 2, minus 1. Burası sinüs x çıxsın. Kök altı 2 beraber de 0. Təbii ki de burada ne edə bilərik? Sinüs x'a t vəzləməsi edək və həll edək. T kvadrat üstü gelsin. Kök altı 2, minus 1. Burası t, minus kök altı 2 beraber de 0 deyirəm. Kökləri belə tapaq. Diskriminant bərabərdir. Kök altı 2 minus 1'in kvadratı eləyəcək. 2 minus 2 kök altı 2. Üstə gəlinsin 1. Üstə gəlinsin 4 kök altı 2. Niyə üstə gəl yazdım? Çünki mənfi mənfi edəydi. Bunun işarəsi mənfi idi. Deyə mənfi kök altı 2 müsbət oldu. 4 kök altı 2 bərabərdir. Bu da eləyəcək. 3 plus 2 kök altı 2. X1 bərabərdir. Kök altı 2 mənfi vuracaq deyə 1 minus kök altı 2 yazaq. Üstə gəlinsin. Bunun kök altına salanda nə olacaq? Baxın, kök altda 3 plus 2 kök altı 2 elə 1 plus kök altı 2-dir. Niyə görə? Çünki 1 plus kök altı 2-nin xaricdən kvadratı 3 plus 2 kök altı 2 eləyir. Yazaq 1 plus kök altı 2. Bölünsün 2. Bunlar gedər qalar burada 1. X2-ni də hesablaya. X2 isə bərabərdir. 1 minus kök altı 2 çıxılsın 1, çıxılsın kök altı 2, bölünsün 2 yazıq. Bununla bu gedər, qalar burada nə? Mənfi 2 kök altı 2, bölünsün 2. Bu da nə deməkdir? Mənfi kök altı 2 deməkdir. Belə bir kök də yoxdur, bunu atırıq gedir. Çünki sinüs x-in qiymətli arabası mənfi 1-lə bir parçasıdır. Sinüs x-i bərabərliyi 1 plus kök altı 2. Yox, özür istəyirəm, 1-ə bərabərləri. Kökün 1-in 1 almışıq, 1-in də bu aldıq, bunu atdıq, getdi. 1-ə bərabərləyirəm, x bərabərdir, pi bölü 2, üstə gəlinsin, 2 pi, k, k-mız da daxildir, z tam ədədlər çoxluğuna. Demək, 14-cü sualdıydı bu, belə bir cavabda, baxaq görə, A variantında. sual. Kotangens 3x fırılsın, tangens x bərabərdir mənfi 1. Baxın, kotangens 3x'ı mən yazıram, 1 bölünsün, tangens 3x kimi fırılsın, tangens x, tangensi gətirirəm. Bu da mənfi 1 qalsın. Tangens x bərabərdir, mənfi tangens 3x alıram. Bunu da tangens x bərabərdir, tangens mənfi 3x kimi yazıram. Mənfini içəri atdım, bilirsiniz ki, tangens sinus və kotangens tək funksiyadır. Mənfi, yəni f, mənfi x bərabərdir. Mənfi f, x deməkdir. Sonra nə edə bilərik? Burada isə x bərabərdir. Mənfi 3x plus pk yazacağım. 4x bərabərdir pk-ya. X də bərabərdir. Pk bölünsün 4 yazdıq. Aha, sonra nə edəcəyini? Soruşacaqsınız ki, mənim bunu niyə belə yazdınız? Baxın, tangens alfa bərabərdir. Tangens beta da alfa bərabərdir. Beta üstə gəlsin. Pk yaza bilərik. Bunu da dərsin izahında niyə belə olduğunda göstərmişəm. X bərabərdir. Pk bölünsün 4 dedik. İndi k-mız da daxildir z-də. Amma baxaq görək burada bəlkə nəsə problem var. Tangens x-dir burada. Burada da tangens 3x verib. Biz tangens x-in fərqlidir. Pi bölü 2 plus pk-lardan fərqli olduğunu bilirik. Çünki bu asimptotudur. İndi qiymətlər verir. K-ya 0 verdim, 0 aldı. 1 verdim, pi bölü 4 aldı. Sonra bunu bu şəkildə yazıram. Yəni, buradakı qiymətləri alır. Sadəcə 2 pi üçün hesablayıram. İndi biz pi bölüsünün 2 plus pk-lardan fərqli olduğunu bildiyimizə görə, bunun üzərinə x çəkirəm, bunu ala bilməz. Tangens üçün baxıramsa, bunu da ala bilməz. Bəs burada kotangens 3x funksiyası da var axı. Kotangens 3x da, ümumiyyətlə, kotangens x nədən fərqlidir? Pi plus pk-lardan fərqlidir. Əslində, pk-lardan fərqlidir də, belə deyək. Pk-lardan fərqlidir. Pi plus pk ilə pk-dır. Və pi 3x-ın da eyni bir şey deyə bilərik ilə. Bunu da atsaq, bu ikisi ala bilməyəcək, çünki sıfırdan pi-ni də ala bilməyəcək. Qaldı onda aldığı aralıqlar. Baxın, pi böl 4, sonra 3 pi böl 4, sonra. Yəni, bu şəkildə davam edir. Ona görə mən cavabı pk bölünsün 4 götürə bilmərəm. Necə götürəcəm? Əgər, baxın, 2 pi-də cəmisi 4 dəfə alıbsa, ona görə pi böl 4 üstə gəlsin. Elə bil ki, 2 pi k-nı
bölürük neçəyə? 4 yerdə alıbsa, əgər 2 yerdə alırsa, 1 yerdə alırsa 2 pi k gəlir. 2 yerdə alırsa pi k gəlirik. 4 yerdə alırsa biz nəyə gəlməliyik? Yəni 4-ə bölüb pi k bölü 2 gəlməliyik. Pi böl 4 üstə gəlsin, pi k bölünsün 2. Cavabımız pi böl 4 plus pi k bölünsün 2 olar. K-mızı daxil edək zətdə mənədlər çoxundan. Belə bir cavabdır. Baxaq görə hansı variantda var. Doğru cavabım E variantı. 16 nömrəli tapşırıq. K parametrinin hansı qiymətində sinus kvadrat x k minus 1 vurulsun x bərabərdir 5-də 2 tənliyinin 0,2 pi parçasında 20 dənə kökü var. 20 kökü var. Demək 20 kökü varsa biz bunu necə həll edə bilərik? Demək, baxın, funksiyalarda biz buna bu cür yanaşa bilərik. Y bərabərdir sinus kvadrat k minus 1 funksiyası kimi vurulsun x-dən. Y bərabərdir 5-də 2, yəni 0,4 kimi. Qrafik yolu ilə həll edəcəm təbii ki də. Sinus kvadrat k minus 1 ilə modul kimi baxsaq, çünki mənfi qiymətlər almayacaq üçün, baxın, şəkli belə çəkəcəm. Şəkli tam olaraq çəkməyəcə ehtiyac yoxdur. Əsas olaraq nə qədər cavab ala bilim, neçə kök olacağını ona bilmək lazımdır. 0,4-də buradan keçsin. 0,4-də buradan keçsin. Demək biz görürük ki, tutaq ki, normalda sinus x funksiyası üçün çəksiydim bunu. Məsələn, modul sinus x çəksiydim. Bu tam dövrdür də, düzdür. Bu mənfisin yuxarı qaldırırdı deyə. Baxın, şəkil bu formada olurdu. 2 pi burada olsun. 2 pi, pi də burada. Yəni, burada 4 dənə kök alırdı. Baxın, 4 dənə kökü var. Yəni, 4 dənə yerdə kəsişdiyinə görə 4 cavab olmuş olurdu. İndi 20 dənə kök olubsa, biz bunu necə yazacaq? 20 dənə kök olubsa, demək, bu 10 dənə bu şəkildən olmalıdır da. Belə 20 dənə yerdə kəsib. Yəni, biz bunu 2 pi bölünsün 10 bərabərdir pi bölünsün k minus 1 yaza bilərik. Periodlarına görə baxıraq. Pi-ləri atdım. Bununla bu getdi. K minus 1 bərabərdir 5-dirsə, k da bərabərdir 6-dır. Və yaxud da belə də fikirləşə bilərdiniz. 20 dənədir. 20-ni 4-ə bölərdiniz. Niyə 4-ə bölürəm? Çünki 2 pi-də 4 dənəsi olur. 20-ni 4-ə bölürəm, eləyir 5. Demək nə olmalıydı? Burada k minus 1 yerində 5 deyəməlidir ki, period kvadratında və yaxud da modulda pi bölünsün idi, axı pi böl 5 olsun. Yəni, qrafik elə bir ki, bax, məsələn, ikisi müqayisə edirəm. Sinus 1x funksiyasını çəkirəm. Bir də sinus y bərabərdir. Sinus 5x-ı çəkirəm. Bunlar arasında fərq nədir? Birincini çəkirəm belə. Bu şəkildə çəkdim. Moduluna da baxa bilərdik. İkincisi isə bu 2 pi-də bitdi. Bu 0, 2 pi üçündür. Niyə belədir? Çünki bunun qarşısında 1-dir. 2 pi-ni 1-ə böləndə eləyir nə? 2 pi. 2 pi-də tam bir dövr edir. Amma bunun qrafikini çəksəm, bu 2 pi-yə qədər neçə dəfə dövrülür? 2 pi-ni bölürəm 5-ə, eləyir, baxın, belə. Bir tam dövrü bitir 2 pi böl 5-də. İkincisi bitir 4 pi böl 5-də. Üçüncüsü bitir 6 pi böl 5-də. Və nəhayət bu, baxın, bu şəkildə davam edir. Bu 2 pi ərzində, yəni 0,2 pi-də görürsün, yəni neçə dəfə bunun maksimumlarının sayı artır. Maksimumu da 5 olur, minimumu da 5 olur. Buna uyğun da yuxarıdakı kimi də həll edə bilərdiniz. Burada kvadrat idi. Bu, məsələn üçün kvadrat olmasaydı, sinus x üçün versiydi, tutaq ki, 0,4 burada 2 yerdə kəsərdim, məsəl üçün. Bunun üçün baxsaydıq, sinus x üçün baxsaydıq.
Amma modulda olanda və kvadrat olanda bunun yuxarı hissəsi mənfi halda hissələrdə müsbət olaraq götürdüyümüzü nəzərə alsaq, bunun 4 dənə olmuş olur. Yəni K-nı neçə tapdıq? K-nı K minus 1 bərabər 5 idisə K bərabərdir 6 oldu. Doğru cavabım E variantı. Sonra gələk 17 nömrəli tapşırığa. Tangens 5x minus 2'de 1 vurulsun sinus 4x minus 1 beraber de 0 tənliyini 0, 2pi parçasında neçə həlli var? Bu 17 nömrəli tapışırıqdır. Hə, yazmışıq. Gəlin belə yanaşaq. Tangens 5x bərabərdir 2'de 1 qalsın. Bir de sinus 4x bərabərdir 1 həll edək. Sinus 4x 1-ə bərabərdirsə 4x bərabərdir pi böl 2 plus 2 pi k deyirəm. X bərabərdir pi böl 8 üstə gəlinsin pi k bölünsün 2. İndi bunu tapmaq asandır. Çünki burada köklərin sayını rahatlıqla görə bilirik. Məsələn k-ya 0 verirəm pi böl 8 alınır. Sonra pi böl 8 22 tam onda 5-dir belə deyək. K bərabərdir 0-dirsə x bərabərdir 22 tam onda 5-dir. K bərabərdir 1-dirsə 22 tam onda 5-in üzərinə 90 dərəcə gəlirəm. Gəlməyəcəm, elə belə də saxlayacağım. K-ya 2 verirəm, eləyir 180 dərəcə üzərinə gəlinsin. 22 tam onda 5, hələ ki düşür 0-2 piyə. K-ya 3 verirəm, 270 dərəcə üzərinə gəlinsin. 22 tam onda 5. Artıq 4 verəndə 2 piyini aşacaq. Üzərinə də 22 tam onda 5-i gələndə, yəni böyük bir ədəd olacaq 2 piydən. 4 dənə kök buradadır. Bu rahat. İndi gələk 2-də 1-ə. Biz 2-də 1-də nə aldığım tapa bilərik, amma tam bildiyimizlərdən deyil də. Məsələn, tutaq ki, kök altı 3 olsaydı rahatlıqla yazardıq. Amma 2-də 1 üçün nə edək? Bunu da belə yanaşaq. Y bərabərdir tangens 5x. Y bərabərdir 2-də 1 deyib həll edirəm. Qrafik yolu ilə həll edəcəm. Yəni, çünki onsuz da köklərinin sayı qrafiklərin kəsişməsidir. Tangens 5x, bir də 2-də 1. İndi bunu çəkmək üçün, baxın, siz qrafiki çəkməyi bilməyəsiniz. Tangens x funksiyasının qrafikinə fikir versəz, qrafikinə fikir versəz, 0-2 pi üçün çəkirik də. Qrafiki bu şəkildədir. Asimptotların çəkirik pi böl 2, mənfi pi böl 2, sonra 3 pi böl 2, 2 pi də burada yerləşdir. Sadəcə 0-2 pi üçün tangens x çəkdi. Əgər tangens x bərabərdir, məsələn, 2-də 1 olsaydı, 2-də 1 0-10-da 5-də, 0-10-da 5-də buradan keçirsəydim, baxın, neçə yerdə kəsmiş olacaqdı? 2 yerdə kəsəcəkdi. Məsələn, deyəcəkdim ki, 0-2 pi-də tangens x-dan söhbət gedirsə, 2-dənə kök olacaqdı, say olaraq 2-dənə olacaqdı. Amma burada... Burada periodun fərqli olduğundan, çünki 5x-i verib axı, ona görə qiymət də fərqli olacaq. Periodun pi bölünsün 5 olduğundan, demək, qrafik elə bil ki, burada 2 dənəsi yox, 2 dənə belə şəkil yox, 5 dənə belə bir şəkil olacaq. Yəni, şəkilləri belə olacaq, baxın. Periodu pi böl 5-dir də. Pi böl 5, mənfi pi böl 5, sonra... Ta ki, 2π-də 2π-yə gələnə qədər dayanacaq. Və qrafiklərdə yenə bu şəkildə olacaq. Və sayı nə qədər olacaq? 5 dənə olacaq. Daha doğrusu, bir dəqiqə özür istəyirəm, 10 dənə olacaq. Aşağıda çəkeyim, hətta hamısını çəkeyim ki, görəsiz tam olaraq. Çünki orada yer olacaqdı deyə rahatlıqla göstərə bilmədim. Tangens 5x-ın, daha ki, qrafikini çəkmək istəyirik. Bunu necə edirik? Birincisi, 5x fərqli olmalıdır. Nədən? Pi böl 2, tangens 5x. Pi böl 2 plus pi k-larda. Və buna uyğun da, və yaxud da, məsələn, tangens 5x niyə görə? Məsələn, tangens x nəyə görə pi böl 2-dən fərqli olur? Ona görə fərqli olur ki, tangens açsaq sinus x bölünsün cosinus x yazırıq. Və cosinus x-dən
sıfır ola bilməz burada. Sıfır ola bilməyəcəyi üçün də sıfırı da alıb pi bölü 2 plus pi k'da. Yəni buna uyğun olaraq yazırıq. Burada da eyni ilə kosinus 5x bərabərdir. Fərqlidir pi bölü 2 plus pi k yazsaq. X bərabər olur pi bölünsün 10. 10 olmalıydı orada. Fikrindən çıxıb üstə gəlinsin pi k bölünsün 5 deyirəm. İndi gəlin qrafiki çəkək. Bayaqlara pi bölü 5 yazmışdım. Özür dilerim, səhv gedib burada. Pi bölünsün tangensinə söhb gedirsə pi bölünsün 10 olmalıydı. İndi çəkək pi bölünsün 10. Burada mənfi pi bölünsün. Ha, bu asimptotlar olacaq artıq. Niyə birin bir dənəsinin mənfi hissəsində çəkirəm? Çünki buradan başladığına görə, koordinat başlanacağına keçdiyinə görə. Sonraki nə olacaq? Hər dəfəsində üzərinə nə gəlir bunun? Periodun gəlir. Bəs periodu necədir? Yəni k-ya qiymətlər veririk də qısacası. Periodu pi bölünsün 5-dir. K-ya 1 veririk, məsələn 0 veririk, pi bölünsün 10-dur. 1 veririk, alınır məsələn üçün nə? Pi böl 10, üstə gəlinsin pi böl 5. Bu da eləyir 10-da 3 pi. Balaca-balaca çəkəcəm ki, hamısını çəkə bilim. 3 pi bölü 10. Sonraki nə olacaq? Sonraki olacaq təzdən üzərinə, yəni bunu bu şəkildə yazaq ki, rahat olsun. 10-da 2 pi k yazaq. 10-da 2 pi gəlsəm, eləcək 10-da 5 pi. Sonraki eləcək 10-da 7 pi. Sonraki eləcək 10-da 9 pi. Baxın, ta ki o vaxta qədər olacaq ki, olsun nə? 10-da 19 pi. Tək ədədlərdə də 19 pi. 19 pi-yə qədər burada neçə dənə olacaq? Baxın, bu şəkildə qrafiklər olacaq. Sayı nə qədər olacaq? 0,5-i də buradan keçirdək. 0,5-i. Baxın, bir yerdə, iki yerdə, üç yerdə, dörd yerdə. Yəni, qrafiklərin sayı nə qədərdirsə, o qədər yerdə kəsəcək və o qədər sayıda kök olmuş olacaq. Bəs indi nə qədər qrafik olacaq? Təbii ki də pi bölünsün, yəni 0,2 pi-də 2 dənə olduğuna görə tangens x-in periodu pi bölünsün 5 olanda olacaq, demək 10 dənə. 10 dənə də burada olacaq. Cavab burada da köklərin sayı, kök sayı 10 oldu. Çünki 10 dənə yerdə beləncəsinə kəsəcək. İndi deyəcəyiz ki, mən qısa olaraq necə tapdıq? Bir də göstərəm. Baxın, tangens x-da 0,2 pi üçün yuxarıda göstərdim ki, nə qədər idi? 2 dənə idi. Baxın, burada 2 dənə idi. Demək, periodu pi bölünsün. Axı, tangens x-in periodu pi-dir. Bəs tangens 5x-in periodu nədir? Pi bölünsün 5-dir. Pi bölünsün 5 üçün də, əgər pi olanda 2 dənədirsə, pi bölünsün 5 üçün də 10 dənədir. Burada da sayı 10 oldu. Məndən nə soruşur? Deyil parçasında neçə həlli var? 10 dənə burada oldu. Neçə dənə, bayaqkində neçə dənə tapdıq? 4 dənə də burada tapdıq. Onun üzərinə 4 gələn doğru cavabım C variantı olar. Bayaqlara birincidə qrafik çəkəndə pi bölünsün 5 yazmışdım. Üzrlü sayın, orada pi bölünsün 10-da olmalıydı asimptotu. Yəni, bu şəkildə həll edib yazmalıydıq. Keçək 18 nömrəli tapşırığa. Kosinus kvadrat x minus pi böl 12 minus kosinus kvadrat x plus pi böl 12 bərabərdir 4-də 1 deyirəm. Aha, nə edə bilərik burada? Kosinus kvadrat x minus pi böl 12. Bunu açıqda ilə dərəcə aşağısalma düsturuna görə açıq. 1 plus kosinus 2x minus pi böl 6 bölünsün 2 minus 1 üstə gəlsin kosinus 2x üstə gəlsin pi böl 6 bölünsün 2 bərabərdir 4-də 1 deyirəm. 1 üstə gəlinsin kosinus 2x minus pi böl 6 çıxılsın 1 minus kosinus 2x plus pi böl 6 bərabərdir 2-də 1. Bunları da aparsaq və bunu da açsaq. Kosinus 2x kosinus pi böl 6 birbaşa yazmaq olardı, amma açıram düsturu. Sinus pi böl 6 minus kosinus 2x kosinus pi böl 6 üstə gəlinsin sinus 2x
sinus pi bölü 6 bərabərdir 2-də 1 deyirəm. Aha, 2-də 1 vurulsun 2, çünki bununla gedir hansı, bu gedir. Qalır 2-də 1 vurulsun 2 sinus 2 qız bərabərdir 2-də 1-ə. Bunlar da aparsaq qaldı sinus 2 qız bərabərdir 2-də 1-ə. 2x bərabərdir mənfi 1 üzərində k, pi bölü 6 üstə gəlsin pi k deyirəm. X bərabərdir mənfi 1 üzərində k, pi bölünsün 12 üstə gəlsin pi k bölünsün 2. Doğru cevabı D variantı, k'mız da daxildir z tam ədədləri çoxluğuna. 19-cu sual. Kosinus x vırılsın, kotangens x bölü 2. Bərabərdir mənfi sinus x. Kosinus x vırılsın, kosinus x bölü 2, sinus x bölü 2, bərabərdir mənfi sinus x. Kosinus x vırılsın, kosinus x bölü 2, bərabərdir mənfi sinus. Baxın, bunu sinus 2 alfa düsturuna görə açıram. Bu da eləyəcək, demək 2 sinus kvadrat x bölü 2, burasının kosinus x bölü 2. Niyə elə oldu? Bunu açdım düsturu. Burada bir dənə sinus x bölünsün 2 var idi. Bunu da çarpaz vurdum. Ona görə kvadrat oldu burada. Sonra burada digər tərəfə keçirdim. İxtisar eləmək o vaxt eləyərdik ki, sıfırdan fərqli olduğunu bildiyim salda. Amma bunu bilmirik. Ona görə digər tərəfə keçirdirəm. Elə həll edirəm. Kosinus x bölü 2 çıxartsam. Burada qalacaq kosinus x üstə gəlsin 2 sinus kvadrat x böl 2 bərabərdir 0. İndi kosinus x bölünsün 2 0 bərabərləsə x böl 2 bərabərdir 0 alır pi böl 2 plus pi k'da x də bərabərdir pi plus 2 pi k deyirəm B variantı. İndi gələk buna, bunu niyə həll etmədim? Gəlin bunu həll edək, görəcəksiniz özünüzdə ki, ehtiyac yoxdur. 1 minus kosinus x ilə yazaram 2 sinus kvadrat x bölü 2, üstə gəlinsin 2 sinus kvadrat x bölünsün 2-dir. Bunlar gedir, burada 1 qalır deyə. Yəni bunun cavabı elə 1-dir. 1-i də kosinus x bölünsün 2-yə vurub 0-a bölünəndə, yəni sadəcə bunun 0-a çevirdiyi hal baxırıq. Doğru cavabında B variantı olur. K-mız da daxildir Z tam ədədlər çoxluğuna. Sonuncu sual idi, test 10-cu sualı, 20-ci nömrəli tapşırığa baxırıq. Yox, daha doğrusu indi baxırıq 20-ci suala. 1 plus kosinus 4x bərabərdir kosinus 50 dərəcə. Bunu açaram sinus 2x bölünsün kosinus 2x kimi. Vırılsın 2 kosinus kvadrat 2x yazaram bərabərdir kosinus 50 dərəcə. Baxın, bunu belə niyə yazdım? Dərəcə aşağısalma düsturuna görə bu buna bərabərdir. Ona görə 2-ni də bir dənə qarşıya artdıq. Burada olar sinus 2x, burada da kosinus 2x var. Bunun bir dənəsi ilə bunu aparsaq, burada da 2 sinus 2x vırılsın kosinus 2x var. Bərabərdir kosinus 50 dərəcə deyirəm. Bu sinus 4x-dir. Bərabərdir sinus, bunu necə yazacağım? 40 dərəcə yazacağım. Sinus 4x minus sinus 40 dərəcə bərabər 0 deyirəm. 2 sinus fərqdən hansısa keçmə düsturuna istifadə edirəm. 2x minus 20 dərəcə. Kosinus 2x plus 20 dərəcə bərabərdir 0 desəm. Birinci halda 2x minus 20 dərəcə bərabərdir pi k-ya. 0-a bərabər deyirəm ayrıqda. 20 dərəcə üstə gəlsin pi k. Bu da x bərabərdir 10 dərəcə üstə gəlsin pi k bölünsün 2 deməkdir. İkinci halda da 2x plus 20 dərəcə 0-a alır kosinus pi bölü 2 üstə gəlsin pi k-larda. 2x bərabərdir 90 dərəcədən 20 dərəcə çıxanda 70 dərəcə üstə gəlsin pi k yazaram. X bərabərdir 2-yə bölsəm 35 dərəcə üstə gəlsin pi k bölünsün 2.
İndi bizə deyir ki, 0,90 dərəcədə yerləşən köklərin cəmini tapın. K-ya 0 versəm, burada 10 dərəcə alaram. 1 versəm artıq 90 dərəcəni aşır. Burada K-ya 0 versəm, burada 35 dərəcə alaram. Və köklərin cəmini soruşduğuna görə 35 dərəcə üstə gəlsin 10 dərəcə. Bərabər də doğru cavabım 45 dərəcə olar. Yəni D variantı. Testonun sonuncu sualı 20-ci sual idi. Dinlədiyiniz üçün təşəkkürlər.